Azad olunmuş ərazilərdə 1 milyon 167 min hektara yaxın təhlükəli sahə var. Bu barədə Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin iclasında bildirilib. Qeyd olunub ki, azad olunmuş ərazilərdə minalanma çox nizamsız şəraitdə aparılıb. İclasda daha nələrin müzakirə olunduğunu bizimlə canlı bağlantılı olan əməkdaşımız Gündüz Vaqifoğlu təqdim edəcək. Salam Gündüz, buyurun, söz sizdədir. Salam, hər vaxtınız xeyir olsun. Bəli, düz qeyd etdiniz. Biraz öncə Milli Məclisin Müdafiə Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin iclası keçirildi. İclasda əsas iki qanun layihəsi ilə bağlı fikir mübadiləsi aparıldı, danışıqlar aparıldı. Onlardan birincisi humanitar mina təmizləmə ilə bağlı idi. Digəri isə yol hərəkəti haqqında qanunla bağlı olan layihə idi ki, bununla bağlı müxtəlif istiqamətlərdə fikir mübadiləsi aparıldı. Qeyd etmək istəyirəm ki, iclasda həm də ANAMA-nın idarə heyətinin sədrinin birinci müavini Bəhruz Məmmədov da iştirak edirdi. Bəli, qeyd etdiyiniz kimi iclasın birinci hissəsində əsasən humanitar mina təmizləmə ilə bağlı bir sıra məsələlər öz əksini tapdı. Burada əsasən işğal dövründə Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazilərini minalarla və partlamamış hərbi sursatlarla çirkləndirilməsi məsələsi gündəliyə çıxarıldı və qeyd olundu ki, işğaldan sonrakı dövrdə həmçinin bu çirklənmiş ərazilər demək olar ki, 3400-dən çox insanın zərər görməsinə səbəb olub. Paralel olaraq da həm də bu minaların qurbanı olan insanların sayı da az deyil. O da qeyd olundu ki, müharibədən sonraki dövr ərzində, hansı ki indiyə qədər demək olar ki, 140 min hektardan çox ərazi minalardan təmizlənib. Amma təbii ki, bu mövcud çirklənmiş zonanın yanında çox az bir rəqəmdir və təbii olaraq da bu istiqamətdə ona görə də intensiv əməliyyatlar davam etdirilir və qeyd etmək istəyirəm ki, bu mina təmizləmə əməliyyatlarını ANAMA və digər aidiyyatı qurumların əməkdaşlarının həyata keçirildiyi qeyd olundu və bildirmək istəyirəm ki, elə sizin özünüz də qeyd etdiniz biraz öncə, 1 milyondan çox ərazi ümumilikdə çirklənib və bu çirkli zonanın bu qədər böyük olduğu danışıldı. Əsasən də minalar keçmiş təmas xətti boyunca bastırıldığı deyilir və xaotik şəkildə hara gəldi bastırıldığı deyilir ki, Ermənistan silahlı qüvvələri məhz bu istiqamətdə belə bir xoşa gəlməz, belə bir cinayətlər törədiblər və indiki vəziyyətdə 10 noyabr bəyanatına görə də xəritələrin təqdim olunmaması məsələsi gündəliyə çıxarıldı və o da qeyd olundu ki, beynəlxalq qurumlar hansı ki aidiyyatı bu üzrə, aidiyyatı məsələlərlə məşğul olan beynəlxalq qurumlar bu məsələdə Azərbaycana dəstək olmaq əvəzinə, əksinə Ermənistan silahlanmasına göz yumur. Bu da təbii ki, qəbul edilməzdir ki, bunun da qarşısı alınmalıdır və buna konkret olaraq beynəlxalq qurumlara bu istiqamətdə dur deməyin vaxtı çoxdan çatıb deyildi. Onu qeyd etmək istəyirəm ki, Aqil Abbas bu məsələlər ətrafında danışarkən qeyd etdi ki, Ağdam kəndləri və Ağdamın ümumiyyətlə mərkəzi də daxil, demək olar ki, 90%-dən çox ərazi tamamilə minalardan təmizlənib. Bu da çox yaxşı bir müsbət göstəricidir. Qeyd etmək istəyirəm ki, həmin ərazilərin böyük olduğunu nəzərə alsaq, təbii ki, bu çox effektiv bir nəticədir. Onu da qeyd edim ki, iclasda iştirak edən ANAMA-nın İdarə Heyətinin sədrinin birinci müavini Bəhruz Məmmədov bir məsələyə toxundu və iclas əsnasında belə bir təklif irəli sürdü ki, bu qanun layihəsinə həm də minaların təmizlənməsini həyata keçirən əməkdaşlarımızın status məsələsini gündəmə gətirdi ki, məhz bu prosesi həyata keçirən zaman həyatından olan insanlar var ki, öz canı və qanı bahasına bu minaların təmizlənməsini həyata keçirir ki, hər hansı bir partlayış baş verəndə artıq həmin əməkdaş həmin əməkdaşın həyatına son qoyulur və ona görə də mina təmizləmə işlərini həyata keçirən əməkdaşlara şəhid statusunun verilməsi düzgün olar deyə belə bir təklif irəli sürdü. Təbii olaraq deputat Arzu Nağıyev də bu təklifi yüksək qiymətləndirdi və qeyd etdi ki, Milli Məclisin növbəti plenar iclasında məhz bu məsələ gündəliyə çıxarılacaq. Bəli, bütün bu istiqamətlərdə danışıqlar aparıldı. Yol hərəkəti haqqında qanun da sırf minaların və partlamamış sursatların daşınması ilə bağlı, bu işləri həyata keçirən nəqliyyat vasitələrinin təhlükəsiz hərəkəti ilə bağlı olan məsələ idi. Bəli, bununla bağlı bizim ətraflı reportajımız, sujetimiz olacaq. Daha geniş həmin sujetdə biz bütün məsələləri danışacağıq və İTV Xəbərin növbəti buraxılışlarından birində bu reportajı tamaşaçılarımızın və sizlərin nəzərinə çatdıracağıq. Hələlik söz bizdən bu qədər. Buyurun, sizi eşidirik. Təşəkkürlər Gündüz, ətraflı məlumat üçün.